Suraxanı rayon polis idarəsinin 32-ci polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində taksi sürücülərinə qarşı dələduzluq edərək onların pulunu ələ keçirən şəxslər saxlanılıblar. Əməliyyat zamanı Astara rayon sakinləri Şəhriyar Zülfüqarzadə və qardaşı İlkar tutularaq istintaqa təqdim ediliblər. Araşdırma zamanı onların müştəri kimi əyləşdikləri taksi sürücülərinin etibarından sui-istifadə edərək onları Qaraçuxur qəsəbəsi ərazisində sürdürdükləri və orada qeyd edilən hadisələri törətdikləri məlum olub. Onların bu yolla 20-dən artıq taksi sürücüsünün pulunu ələ keçirdikləri müəyyən edilib. Saxlanılan zaman bu şəxslərin üzərindən narkotik vasitə olan heroin də aşkar olunaraq götürülüb. Taksilərə demişəm ki, yüzlüyü xırda varsa sizdə, onlardan elə bil yüzlüyü almışam, demişəm ki, gözlüyün xırdalayıb gətirirəm. Alandan sonra çıxıb getmişəm, qaçmışam. Tutulan zaman üstümüzdən narkotik vasitələr də çıxıb. Suraxanı rayon polis idarəsinin 31-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat zamanı isə üzərində qanunsuz olaraq odlu silah sursat saxlayan şəxs saxlanılıb. Daxil olan əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir zamanı əvvəllər məhkum olunmuş İsmail Orucov şübhəli şəxs kimi saxlanılaraq polis bölməsinə gətirilib. Onun üzərində şəxs axtarışı aparılan zaman bir ədəd Makarov markalı tapanca və həmin silaha məxsus 4 patron aşkar edilib. Suraxanı rayon polis idarəsinin 33-cü polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat zamanı isə sosial şəbəkələrdə narkotik vasitələrin qəbulunu təbliğ edən videolar yayan şəxs saxlanılıb. Əməliyyat zamanı Yeni Günəşli qəsəbəsində yaşayan Elvin Məmmədov tutularaq istintaqa təqdim edilib. Saxlanılan zaman onun üzərindən 5 qrama yaxın narkotik vasitə olan heroin aşkar edilib. Sosial şəbəkələrdə narkotik təbliğ edilib. Azərbaycan xalqından üzr istəyirəm. Təqdim edilən hər bir faktla bağlı Suraxanı rayon polis idarəsində araşdırmalar başlanılıb, adları sadalanan şəxslər istintaqa cəlb olunublar. Bu şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, ərazi polis orqanlarına və ya Suraxanı rayon polis idarəsindən müraciət edə bilərlər.